dayanmadan pul yığır. 2 manat, 3 manat, 5 manat, 1 manat. Məktəbdə usta olsunur, gəlir bizdən alır pulunu. Nə bilim, nə əyriliklər olur bizim pullarımızdan düzəldir. Nə qədər vermişsən? 200 manat vermişəm uşaqlarımın istədiyim müəllimi salmaq üçün. Nə qədər? 200 manat. Bu barədə görüntülər sosial şəbəkələrdə yayıldı. Eyni məktəbin, eyni sinifində oxuyan iki şagirdin valideyni məktəbdə pul yığılması ilə bağlı şikayətlərini sosial şəbəkələrdə bildirdilər. Biz isə məktəb haqqında səslənən bu iddiaların həqiqətə uyğun olub-olmamasını öyrənmək üçün yollandıq adı hallanan məktəbə. Kiçik bir araşdırma apardıq. Məktəbin qarşısında övladlarını məktəbə gətirən valideynlərdən indiyə qədər pul alınıb-alınmamasını öyrənməyə çalışdıq. Mənim uşağım birinci sinifdə oxuyub, hələ ki elə söhbət yoxdur bizdə. Bəlkə yuxarı sinifləri bilmirəm. Bizdə hələ ki olmayıb. Yox, yox, yox. Xeyr, bizi almayıblar. Daha sonra sosial şəbəkələrdə şikayətçi olan valideynlər Tünzalə Əlimərdanova və Aytən Həsənova ilə telefon vasitəsilə əlaqə saxladıq. Onlar müsahibə verməsələr də telefonla şikayətlərini çatdırmaq istədiklərini dedilər. Pul matizi, kesik gediblər, hamısı pulla mülə. Nə qədər verirsiniz təxminən? Elə bir fond pul yığılır ildə 2 dəfə, yanvarda, bir də sentyabrda 10 manat. Hər dəfə, hər ayda 2 dəfə, 3 dəfə pul yığılır. 2 manat summativdən pul yığırıq, 1 manat yığırıq, remont stol pulu yığırıq. Sonra markerdi, nə bilim, A4 vərəqlərdi, hamısının pulunu bizdən alırlar. Biz hazırda adı rüşvət qalmaqalında hallanan Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən 6 salı məktəbin qarşısındayıq. İndi məktəbə daxil olub məktəb haqqında səslənən bu iddiaların doğru olub olmadığını öyrənməyə çalışacaq. Məktəbin direktoru İradə Məmmədova həmin şagirdlər 7C sinifində oxuyan Həsən Həsənov, Aydın və Ayşə Əlmərdanovaların valideynlərinin dediklərini şər böhtar adlandırdı. Direktor valideyn Aytən Həsənova ilə dəfələrlə müəllimlər arasında problemlər yaşandığını bildirdi. Məktəbdə heç bir adlı pul yığılmır. Hansı sinifdə valideynlər öz razılığı ilə ya test uşaqlara çıxartdırmaq istəyirlər, ya hansısa öz uşaqları üçün, hansısa bir iş ya təhsil üçün nə isə eləmək istəyirlər, o öz işidir, biz bu işlərə qarışmırıq. Uşağın yer dəyişməsi sinifdən sinifə, ya bir məktəbdən, o bir məktəbə elektron şəkilində keçirilir. Valideyn özü portalda şəxsi kabinet açır, uşağın yerini dəyişə bilir, ya sinifdən sinifə, ya başqa məktəbə. Çəkiliş zamanı məlum məsələ ilə bağlı Təhsil Nazirliyinin əməkdaşları da məktəbdə yoxlamalara başladılar. Araşdırma tam başa çatdıqdan sonra isə bu məsələdə kimin haqlı, kimin haqsız olacağı ortaya çıxacaq. Hürü Əliyeva, Zaur Ağamir, İTV Xəbər.